yerlər onu şən inşallah May 14-də Türkiyədə prezident və parlament seçkiləri keçirilir. Seçki məntəqələri yerli vaxtla səhər saat 8-də açılıb. Prezident postu uğrunda 3 namizəd mübarizə aparır. Bunlar Cümhur İttifaqının namizədi, Hakim Ədalət və İnkişaf Partiyasının sədri, hazırkı dövlət başçısı Rəcəp Tayip Ərdoğan, Millət İttifaqının namizədi, müxalif Cümhuriyyət Xalq Partiyasının sədri Kamal Kılıçtaroğlu və Ata İttifaqının namizədi Sinan Oğandı. Məmləkət Partiyasının sədri Məhərrəm İncə isə seçkilərə 3 gün qalmış namizədliyini geri götürüb. Türkiyənin hazırki prezidenti Rəcəp Tayip Ərdoğan 20 ildən çoxdur ki, hakimiyyətdədir. Seçkilərdə onun əsas rəqibi Kamal Kılıçtaroğludur. Ekspertlərin fikrincə 14 may seçkiləri Türkiyə tarixində ən gərgin seçkilərdən biridir. 1-ci turda namizətlərdən hansısa biri 50%-dən çox səs toplamazsa, mayın 28-də seçkilərin 2-ci turu keçiriləcək. Türkiyə vətəndaşları prezidentdən başqa parlamentə 600 deputatda seçilir. Seçki məntəqələri yerli vaxtla axşam saat 5-də bağlanacaq, ilki nəticələrin seçkilər bitəndən sonra elə seçki günü elan olunacağı gözlənilir.